Salam Azərbaycan xalqı. Deməli, çəkilişimin mövzusu budur. Bu Bicbala Qabil Türkoğlu haqqında olacaq. Deməli, sübutu faktı dedim bunun dələduz olmağına. Mənə söhüşlə, zadla, mənim WhatsApp-ıma söhüşlə, zadla yazıb. Buradan indi paylaşın, bəyənin, paylaşın ki, hamı bilsin. Qabil, ay tülkü, ay dələduz. Mən sənin üçün nə vidadiyəm, nə ruslanam, nə oyam, nə boyam. Ay anası gözəl, ay batısı gözəl, ay arvadı gözəl. Allahın da olsun, adresi səhv salma yinə. Qurana and olsun, mən sənə deyirəm də, adresi səhv salıbsan sən. Cındır, faktı deyirəm. Sənə də kim dəstək olursa, kim like qoyursa sənə, onların da şərəfinə tüpürüm, qeyrətinə tüpürüm. Anaları, bacıları mən deyəndilər. Nə sözünüz bildiniz də? Yəni, mən sözün haqqını deyəndə sizə ləzzət eləmir, düzdür? Ləzzət eləmir də sizə. Çünki mən sənə yazdım, sənə göndərdim, sənətləri göndərdim. Baxdın, gördün ki, mən düzəm cavab vermədin mənə WhatsApp-da. Çünki sən mən deyənsən, bicbalasan. Sənin liklə mən şəxsiyyət və tüpürüm. Sənə like verənlərin də şəxsiyyətinə tüpürüm. Bir qeyrətdilər, bir namusdular. Qabirlə irəli deyənlərin üzünə tüpürüm, düzünə deyənlərin başlarına tüpürüm. Mən sənin kimi şərəfsiz deyiləm, mən söhüşsüyəm. Başa düşdün. Mənim qeyrətim, namusum var. Amma sən qeyrət və namusu pulla satırsan. Neyse, sağ olun.